Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, ölkə və dünya gündəmindəki iqtisadiyyat xəbərləri ilə qarşınızdayıq. Studiyada Aysel Abbasovadır. Bu saatacan baş verən əsas iqtisadi yenilikləri diqqətinizə çatdıracaq. Əvvəlcə xülasəni izləyək, daha sonra ətraflı. 2022-ci ildə ümumdaxili məhsulun tərkibində qeyri-neft qaz sektoru üzrə bir sıra sahələrdə əhəmiyyətli artım qeydə alınıb. Bu barədə İqtisadiyyat Naziri Mikayıl Cabbarov məlumat verib, bildirib ki, bu dinamika turistlərin yerləşdirilməsi və ictimai iaşədə 58,2%, nəqliyyat və ambar təsərrüfatında 23,2%, informasiya və rabitədə 14,8%, tikintidə isə 13,4% olub. Bakıda fevralın 3-də Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 9-cu toplantısı keçiriləcək. Energetika Nazirliyindən verilən məlumata görə iclasda bir sıra ölkələrin nazirlərinin, beynəlxalq enerji şirkətlərinin və digər qonaqların iştirakı nəzərdə tutulub. Avropa Yenidən Qurma və İnkişaf Bankı Abşeron Yarımadasında külək elektrik stansiyasının tikintisini maliyyələşdirməyi planlaşdırır. Bu barədə qurumun Şərqi Avropa və Qafqaz üzrə idarə edici direktoru Mateo Patronu məlumat verib. Deyib ki, bu addım yaşıl texnologiyaya keçid baxımından deyil, həm də maliyyə nöqteyi nəzərindən cəlb edici hesab olunur. Azərbaycan Respublikasının rezidentlərinin xarici valyutada, habelə qeyri-rezidentlərin milli və xarici valyutada əməliyyatlarının aparılması qaydalarına dəyişiklik edilib. Dəyişikliyə əsasən milli və xarici valyutada əməliyyatların aparılması qaydasının tənzimlənməsi, valyuta tənzimi haqqında, banklar haqqında, poçt haqqında qanunla yanaşı, investisiya fəaliyyəti haqqında qanunla da həyata keçiriləcək. Almaniyanın Beynəlxalq Yaşıl Həftəsində Azərbaycanın 15 şirkətinin məhsulları nümayiş olunur. Avropanın ən iri sərgisi hesab olunan Beynəlxalq Yaşıl Həftədə Azərbaycan 13-cü dəfədir ki, iştirak edir. Bu ilki sərgiyə 60 ölkədən 4000-dən çox iştirakçı qatılıb. Sərgi yanvarın 29-una dək davam edəcək. 2023-cü ildə 3 dəfə əlavə maaş ödəniləcək şəxslərin kateqoriyaları bəlli olub. Onlar qeydiyyatçı, nəzarətçi, təsərrüfat işçisi, xadimə, dalandar, bağban, gözətçi, ocaqçı, ixtisas dərəcəsi olmayan günəmuzd işçilərdir. Bu məsələ Nazirlər Kabinetinin dövlət qulluğu ilə bağlı bəzi məsələlərin tənzimləməsi haqqında qərarında dəyişiklik də yer alıb. Dəyişikliyə əsasən 2023-cü il yanvarın 1-dən etibarən dövlət orqanlarında çalışan dövlət qulluqçusu olmayan işçilər aylıq vəzifə maaşları artırılıb. Ali kateqoriya dövlət orqanlarında aylıq əmək haqqı 400, birinci kateqoriya dövlət orqanlarında 385, ikinci və üçüncü kateqoriya dövlət orqanlarında 365, dördüncü və beşinci kateqoriya dövlət orqanlarında isə 345 manat nəzərdə tutulub. Bu kateqoriyadan olan şəxslərə aylıq vəzifə maaşlarının 3 misli qədər təyin olunan əlavə ödənişlər isə ildə 3 dəfə mükafat formasında bayram günlərində ödəniləcək. Biznes sektorunda daha bir məhdudiyyət aradan qaldırılıb. Məhdudiyyətin aradan qaldırılması vergi borcu olanların iqtisadi fəaliyyətinin dəstəklənməsi məqsədi daşıyır. Bu aydan etibarən borçlu vergi ödəyiciləri də bankda hesab aça biləcəklər. Bu, vergi məcəlləsinə edilən dəyişikliklərdə öz əksini tapıb. Belə ki, borçlu vergi ödəyicilərinə hesab açmaq üçün qanunla qoyulan məhdudiyyət aradan qaldırılır. Məhdudiyyətin aradan qaldırılması vergi borcu olanların iqtisadi fəaliyyətinin dəstəklənməsinə, həmçinin onlar üçün müəyyənləşdirilən məhdudiyyətlərin yumşaldılmasına hesablanıb. Çünki bir sıra hallarda vergi borcu olanlar hesab açıb iş qura bilmədiklərindən həmin borcu qaytarmaqda da çətinlik çəkirlər. Bu əslində sahibkarlığa birbaşa köməkdir. Çünki əgər vergi borcu olan konkret də sahibkar banklarda digər hesabları aça bilmirsə, deməli bunlar vəsait cəlb edə bilmir və fəaliyyət göstərə bilmir. Əslində hesab açmaqla digər maliyyə əl çatanlıqları əldə ediblərsə, hesabları açmaqla bu fəaliyyətlərini genişləndirilmiş olur, bərpa etmiş olur, fəaliyyətləri daha da genişlənir, həm vergini ödəyə bilir, həm də tutaq ki, digər öz fəaliyyətlərini stimullaşdıra bilir, davam etdirə bilir. Yeni dəyişiklik həm vergi borçlarının ödənilməsinə, həm də biznes mühitinə müsbət təsir göstərəcək. Bu baxımdan bu dəyişiklik mütərəqqi addım kimi qiymətləndirilir. Qeyd edək ki, ölkədə həyata keçirilən iqtisadi islahatlar və biznesin davamlı olaraq şəffaflaşması dövlət büdcəsinə vergi daxil olmalarının artım dinamikasına ciddi təsir edir. Ötən il dövlət büdcəsinə vergi daxil olmaları 2021-ci ilə müqayisədə 82,2% artaraq 15 milyard 541 milyon 500 min manat təşkil edib. Əli Rızayev, Nuran Ələkbərli, Könül Məmmədova, İqtisadiyyat Xəbərləri.
Bu il işğaldan azad olunan ərazilərə investisiya qoyacaq sahibkarlar üçün 5 milyon manat dəyərində kredit ayrılacaq. Bu məbləğ üçün maksimum hesablanmış subsidiya dəyəri isə 150 milyon manata dək olacaq. Bu barədə sahibkarlığın inkişafı fondunun 2022-ci ilin nəticələrinə dair mətbuat konfransında məlumat verilib. Sahibkarlığın inkişafı fonduna Qarabağda reallaşdırılması üçün 3 layihə təqdim olunub. 2022-ci ildə daxil olan bu müraciətlər sənaye istehsalı, yeyinti sənayesi və kənd təsərrüfatı sahələrini əhatə edib. Bu ildə Qarabağda sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq istəyən sahibkarlara güzəşli kreditlərin verilməsi nəzərdə tutulub. İşğaldan azad olunan ərazilərdən investisiya qoyacaq sahibkarlar üçün kredit portfeli 500 milyon manat dəyərində planlaşdırılır ki, onun da 450 milyon manatədək olan hissəsi dövlət zəmanəti ilə təmin ediləcək. Təqdim ediləcək dövlət zəmanəti üzrə maksimum hesablanmış subsidiya məbləği 150 milyon manatədək olacaq və subsidiyanın ödənişi, yəni faizlər üzrə subsidiyaların ödənişi 3 il müddətinə dək, yəni maksimum 3 il müddətini əhatə edəcəkdir. Burada bu ümumi proqramın çərçivəsidir və daha konkret kreditlər üzrə biz danışsaq, hər bir sahibkarlıq subyekti üzrə kreditin maksimum məbləği 5 milyon manata dək olacaq və həmin kreditin 90% dək hissəsi zəmanətlə təmin oluna bilər və kreditin maksimum müddəti 7 ilə dək ola bilər. 2022-ci ildə sahibkarlığın inkişaf fondu tərəfindən ümumi dəyəri 399,4 milyon manat olan 2726 investisiya layihəsi maliyyələşdirilməsinə 145,9 milyon manat güzəşli kredit verilib. Kreditlərin 60% dək hissəsi kənd təsərrüfatı istehsalına yönəldilib. Bunun da doğuran səbəblərdən biri məhz regionlarda fəaliyyət göstərən subyektlərə, sahibkarlıq subyektlərinə fokus və regionlarda olan subyektlər daha çox kənd təsərrüfatı istehsalına yönəldiyi üçün, yəni bu kənd təsərrüfatı istehsalı 60% təşkil edir. Sənaye məhsullarının istehsalı və emalına biz baxdıqda, burada biz 25 milyonla 17% görə bilirik və digər sahələr burada kənd təsərrüfatı məhsullarının emalı, 8% turizm və digər sahələrə xidmət sahələri, təhsil və s. sahələr daxildir. Bu kreditlər hesabına 3000-dən çox yeni iş yerinin açılmasına imkan yaranıb. Ötən il pandemiyadan zərər çəkmiş sahibkarlara verilmiş dövlət zəmanəti kreditlər üzrə subsidiyanın ödənilməsi də davam etdirilib. Ümumilikdə dəstək proqramı çərçivəsində 1 yanvar 2023-cü il tarixinə dək 41,4 milyon manat, o cümlədən 2022-ci il ərzində 26,1 milyon manat subsidiya ödənilib. Samir Cəfbarov, İqtisadiyyat Xəbərləri. 1 funta, yəni 2 manata şirkət satın alınıb. Bu, rusiyalı iş adamı Roman Abramoviçə və tərəfdaşlarına məxsus Britaniyanın Srufon Telekommunikasiya qrupudur. 2 Avropalı sahibkar 1 funta satılan şirkət virtual mobil rabitə xidməti göstərir. Financial Times nəşrinin məlumatına görə qərbin sanksiyaları ilə üzləşən rusiyalı iş adamları artıq şirkəti idarə edə bilmirlər. Digər tərəfdən Britaniya hökuməti rabitə sektorundakı şirkətə Rusiya vətəndaşlarının rəhbərliyi etməsini təhlükəli hesab edir. Şirkətin yeni rəhbərləri Alman iş adamı Hakan Koç və onun İsveçrəli biznes ortağı Piros Kusiosdur. İsveçrə Konfederasiyasında ikinci əl saatların dövriyyəsində ciddi artım qeydə alınıb. Bəs işlənmiş saatların müştərisi kimdir? Münasib qiymətə təzə saat varkən köhnəni almağa maraq nədir? Ətraflı əməkdaşımız Vüqar Ələskərovun sujetində. İsveçrədə lüks saatların ixracı ilə yanaşı işlənmiş saatların dövriyyəsi də kəskin şəkildə artıb. Məsələn, ötən il dünyada ikinci əl İsveçrə saatlarının dövriyyəsi 20 milyard dollar təşkil edirdisə, bu göstəricinin 2030-cu ildə 35 milyard franka çatacağı gözlənilir. Qeyd edək ki, bir İsveçrə frankı 1 manat 84 qəpikdir.
Deloitte Araşdırma Bürosu bildirir ki, əvvəllər yalnız kolleksiyaçıların marağında olan bu sektorda indi ciddi profesionallaşma gedir. Köhnə saat satan şirkətlərin və onlayn platformaların sayı artır. Buna paralel olaraq saatların orijinallığını yoxlayan şəbəkələr də meydana çıxır. Pandemiyadan sonra işlənmiş saatların satış sərgiləri də təşkil olunur. La fin des montres mécaniques. Bugün global miqyasda insanlar məsuliyyətli istehlak barədə düşünürlər. İkinci əl saatlar alanların əksəriyyəti Z nəslinin insanlardır. Onlar planetin gələcəyə naminə zərurət olmadıqca təzə əşya almırlar. Bir haşiyə çıxaq ki, Z nəsli dedikdə 1997-2010-cu illərdə anadan olmuş şəxslər başa düşülür. Məsələnin digər tərəfi detallarla bağlıdır. Bugün son model saatların təmiri çətinləşib. Pandemiyadan sonra təchizat məsələləri pozulduğu üçün bəzən hansısa detalın əldə edilməsi aylar çəkir. İkinci əl saatlarda isə belə bir problem yoxdur. Təbii ki, kütləvilik və milyonlarla dollarlıq dövriyyə olan yerdə saxtakarlıq qaçılmazdır. Bunu nəzərə alan brendlər özləri də bu bazara daxil olurlar. Onların fəaliyyətində satışdan daha çox təmir və konsaltik xidmətləri üstünlük təşkil edir. Markanın nüfuzunu qorumaq üçün əsasən məhsulların orijinallığının müəyyən edilməsi ilə məşğul olurlar. Deloitte Araşdırma Bürosunun sorusuna görə insanların 44% ucuz qiymətə keyfiyyətli məhsul tapmaq üçün işlənmiş saat alır. Lakin işlənmiş saat bazarının genişlənməsi lüks məhsul ticarətinə heç bir halda mənfi təsir göstərmir. Hər məhsulun öz müştərisi var. Vüqar Ələsgərov, Könül Məmmədova, İqtisadiyyat Xəbərləri. Belə hörmətli tamaşaçılar, bizim sizə çatdıracaqlarımız bunlar idi. Efirimizi isə saat 17-də çıxışa doğru verilişi davam etdirəcək. İzləməyi unutmayın. Diqqətinizə görə minnətdarıq.